Necə qiymətləndirdiniz Leyla xanımın, Arif Yunusun səhhətini? Əgər bir şəxs ki, kəllikdə gəzir, burada qiymətləndirmək lazım deyil. Kəllik hər şey deyir. Məhkəmənin, Əl ağacı daha doğrusu. Məhkəmənin gedişini necə qiymətləndirdiniz? Mən kifayət qədər böyük stajım var. İndiyə qədər məhkəmə barəsində müsbət bir şey deməyə risk eləmirəm. Çünki mən ümumiyyətlə bu obyektivliyin, o ədalətin harada gecələndiyini bilirəm. Ona görə nə deməliyəm? Hər halda yekun qərarı göstərəcəkdir. Yekun qərar göstərəcək məhkəmənin obyektivliyin, işə hər tərəfli obyektiv qanuni yanaşmanın, yəni bunu biz nəticə göstərəcək. Nəticə də indiyə qədər, yəni Ramiz müəllimin dediyi kimi, o təcrübə bizə imkan verir ki, deyək ki, biz yaxşı heç bir şey gözləmirik. Ən yaxşı halda, məni gəlir ki, bir il Leyla xanımın həbsindən üzərindən götürə bilərik. Məhkəmədə Arif Yunus özünü çox narahat hiss edirdi, ağrılardan əzab çəkdiyi üzündən hiss olunurdu, başının arxasını əlləri ilə tuturdu. Səhhətinlə bağlı nə deyə bilərsiniz? Yəni, mən həmişə kim deyirəm, o bir neçə xəstəlikdən əziyyət çəkir. Yaşını da nəzərə almaq lazımdır. Və əzab çəkdiyi xəstəliklərin keçmiş məhkəmə hazır iclaslarında da yadınıza gələr. Yüksək hərarəti var idi. Və ondan sonra bir neçə xəstəlikdən əziyyət çəkdi. Məsələn, təzyiqi qalxmışdı, hətta həkimlər gəldi və məhkəməni saxladılar. Yüksək təzyiqi olan adamdır və xəstəliklərdən əziyyət çəkir. Ola bilsin, həm də həyəcandan həyat yoldaşın görməyib neçə vaxtı birdən belə görülür. Ona görə o da ola bilər, o fakt da ola bilər. Amma saxlandığı şəraitdən heç bir şikayət yoxdur. 5-ci gün yanındaydım. Arifin saxlandığı şərait qat-qat mən elə baxanda görürəm, Leyla Yunusun saxlandığı şəraitdən artıqdır. Ona görə minnətdarım. Bu səbəbdən minnətdarım. Özü də heç bir şikayət yoxdur. Saxlanma şəraitindən heç bir şikayət yoxdur. Yaxşı, necə deyərlər, bu da şərait yaradır. Şikayət yoxdur. Arif Yunusla görüşdüyünüz cəmiyyətə, ictimaiyyətə bir mesajları var idi mi? Hökumətə bir mesajı var mı? Mən indi hüquqşünas kimi onun suallarına cavab verirəm. Və çalışıram, onu inandırırım ki, haradasa optimist olmalı lazımdır, haqq ədalət yerini tapacaq. Çünki bu adamın əməlində heç bir cinayət tərkibi yoxdur, heç bir söhbət ola bilməz. Orta hüquq təhsil adam, mən ali hüquq təhsil adamdır, orta hüquq təhsil adamları arasında sorğu keçirirsə, hətta bunu cinayətkar sayan hakimlər var, onlar da gizli sorğu keçirlər və hamı rəy yazıb açsalar, İnanmıram, bir adam tapıla bilər ki, onun əməndə cinayət tərkibi görsün. Arif Yunus onun əməndə cinayət tərkibi yoxdur. Mən də çalışıram, onu inandırım ki, haradasa haqq ədalət yerini tapacaq. Mümkün deyil belədir.